Azərbaycan Mərkəzi Bankı növbəti dəfə uçot dərəcəsini endirib. Bu barədə Mərkəzi Bankın sədri Talih Kazımov mətbuat konfransında bildirib. Uçot dərəcəmiz 0,5% bəndi azalaraq 8,5% təsdiqlənmişdir. Faiz dəhlizin xədləri, parametrləri yuxarı xətti və aşağı xətti 0,5% azalaraq, müvafiq olaraq 9,5 və 7% təsdiq olunmuşdur. Bu qərarın şərhləndirən, yəni dəhlizin parametrləri azaldılma istiqamətində qərarın verilməsi üçün şərhləndirən bir neçə amil var. Burada sözsüz ki, daxili və xarici amillərin, inflyasiya təsir edə biləcək amillərin dəyişimidir. Mərkəzi Bankın yenilənmiş proqnozların, inflyasiya proqnozlarının orta müddətdə hədəf diapazonda olmasıdır və həmçinin də, düşünürəm ki, bunu da vurğulamalıyıq, vacib məsələdir ki, valyuta bazarında təklif olunan valyutanın həcmi tələbi kəskin üstələyir. Talih Kazımov həmçinin inflyasiya məsələsində toxunub. Onun sözlərinə görə, keçən ilin sentyabr ayında inflyasiya pik səviyyəyə çatmışdı. Bu, 15,6% təşkil edirdi. Bu il isə bu göstərici 10,5% azalaraq 5,1% təşkil edib. Burada bildiyiniz kimi ərzaq məhsulları üzrə 4,5, qeyri ərzaq 5,9% və xidmətlər üzrə 5,4% artım qiymətlərdə müşahidə edirik. Onu qeyd etmək istəyərdim ki, 25 aylıq fasilədən sonra bizim inflyasiyamız hədəf diapazonuna daxil olmuşdur. 5,1% bildiyiniz kimi bizim hədəf diapazonumuzda göstəricidir. İnflyasiyanın azalmasında bir neçə səbəblər var və onları haqqında qeyd etmək istəyərdim. İlk növbədə dünya əmtəə qiymətlərinin azalması biz müşahidə edirik və Dünya Bankı verdiyi məlumata əsası illik əsasda əmtəə qiymətləri 19,8% azalmışdır. O cümlədən enerji qiymətləri 25,6% və qeyri enerji qiymətləri 3,9% enmişdir. Və Mərkəzi Bankın oktyabr ayının bu ilin son proqnozlarına gəldikdə inflyasiya ilə bağlı, bu ilin sonuna kimi bizim inflyasiya proqnozumuz 4,3% olacağını proqnozlaşdırırıq. Bizim 12 aylıq illik inflyasiyamız 2025-ci ildə inflyasiyamız 5,3% olacağını proqnozlaşdırırıq və 2024-cü ildə 5,3, 2025-ci ildə 3,4% proqnozlaşdırırıq. Talih Kazımov həmçinin bildirib ki, Mərkəzi Bankın valyuta ehtiyatları 10 milyard manatı ötüb. Bunun nəticəsində ilin əvvəlindən bəri Mərkəzi Bankda keçirilən valyuta ərazilərinin 99%-ində təklif tələbi üstələyib. Bizim baza ssenariyada, bizim cari əməliyyatlar balansının profisiti bu ilin sonuna kimi 10 milyarda dək proqnozlaşdırır profisitimiz. Burada biz orta illik neftin qiymətinin 84 dolar proqnozlaşdırırıq. Gələn 2024-cü ilin sonuna biz cari əməliyyat balansının profisitinin 8,5 milyard ABŞ dolar səviyyəsində proqnozlaşdırırıq. Burada da bizim baza ssenariyamızda orta neftin qiyməti 94 nəzərdə tutulmuşdur. Cari əməliyyatlar balansının nəticəsi olaraq və həmçinin də bizim manata inamın artımını nəzərə alsaq, valyuta bazarında tələbin təklifdə kəskin fərqlənməsini nəzərə alsaq, bizim valyuta ehtiyatlarımızda son 10 ay ərzində 13,4% artım göstərib və artım nəticəsində 66,4 milyard ABŞ dolar təşkil etmiş bizim ölkəmizin valyuta ehtiyatları. Qeyd edək ki, Mərkəzi Bank dekabr ayında uçot dərəcələri ilə bağlı növbəti qərarını açıqlayacaq.